Mütəallimun alə səbilin nəcət. Nicat, qurtuluş yolunda olan mütəallim, tələbədir. O kimdir qurtuluş yolunda olan? Öyrəndiyi zaman ixlası olan və faydalı şeyi öyrənən və bir də bildiyinə əməl edən. Yəni, bunlardan biri olmasa, insan qurtuluş yolunda sayılmır, nicat yolunda deyildir. Və birinci, ixlas, ikinci, faydalı elmi öyrənməsi və üçüncü, bildiyinə əməl etməsidir. Yəni, فلا يكون المتعلم على سبيل النجاة الا بهذه الامور ثلاثه. Yəni insan qurtuluş yolunda olmaz bu üç şey olmadıqca. Əgər insan özünə zərər verən, fayda verməyən bir şeyi öyrənirsə, qurtuluş yolunda deyildir. وان تعلم ما ينتفع به لا للنجاة. Amma fayda verən şeyi öyrənir, qurtuluş üçün yox, başqa məqsədlər üçün yenə qurtuluş yolunda deyildir. Və in təalləməhu və ləm yəməl bihi ləm təhsul ləhun nəcə. Əgər öyrənərsə və sonra öyrəndiyinə əməl etməzsə, yenə qurtuluş yolunda deyildir. Hə, bu çox mühümdür. Deməli, qurtuluş yolunda olması üçün ixlas, faydalı elm öyrənmək və əməl etməkdir. Və buna görə Əli radiyallahu anhu vəsf elədi ki, o qurtuluş yolundadır. Ey alə tariqin əlləti tunci, elə bir yoldadır ki, onu qurtarır. Yəni o insan elmi özünü qurtarmaq üçün öyrənir. Mübahisə üçün öyrənmir. Necə ki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur, Mən təalləmə ilmən mimmə yubtəqə bihi vəchullah, la yətəalləmhu illə li yusibə bihi aradan minəd dünyə, ləm yecid raihətəl cənnə. Əgər bir kimsə Allahın rızası qazanılan bir elmi, şəriət elmini yalnız dünyavi məqsəd üçün öyrənərsə, cənnətin iyini belə almaz. Cənnətin iyini belə almaz. Həmçinin başqa rəvayətə gəlmişdir ki, Əşəddün nəsi əzəbən yəvməl qiyaməti alimun ləm yənfəğullahu bi ilmi. Qiyamət günü ən şiddətli əzaba düşər olan o alimdir ki, Allah Teala onun elmi ilə ona fayda verməyib. Fəhəulə leysə fihim mən huvə alə səbilin nəcət. Əgər belə olarsa bunlar nicat yolunda deyillər. Bəl alə səbilil hələkə, həlak yolundadırlar. Nəudu billəh minəl xudlən, məhrumiyyətdən, yəni Allaha sığınırıq. Deməli, ən mühüm olan ixlasın olması, yəni insan sual verməlidir ki, nə üçün öyrənirəm? Nə üçün öyrənirəm? Necə ki, İmam Əhməddən soruşulanda ki, Məl ixlasu fil ilm, elmdə ixlas nədir? Və buyurdu ki, Ən tərfa'l cəhlən nəfsik, cəhaləti öz üzərindən qaldırmağındır. Cəhaləti üzərindən qaldırmağındır. Əgər yox insan elmi başqa məqsədlər üçün öyrənərsə, boş-boş danışmaq üçün və yaxud da mübahisə etmək üçün, necə hədisdə keçir, onlar üçün cəhənnəm vardır. Allah qorusun. Yəni, ola bilər insan ilk başladığı zaman bilmədiyindən başqa-başqa niyyətlər olsun, amma düzgün elm öyrənərsə, Quran və sünnəni öyrəndikcə, düzgün olmayan niyyətlərin aradan qalxmasına səbəb olur. Necə ki, Daraqutni Rahiməullah deyir ki, Təalləmnəl ilməli qeyrillə. Biz elmi Allahdan başqası üçün öyrənirdik. Fəəbəl ilmə ən yəkunə illə lillə. Amma bizim öyrəndiyimiz elm isə bizi düzgün olmayan niyyət üzərində davam etməyimizə mani oldu. Yəni, niyyətimizin düzəlməsinə səbəb oldu o faydalı elm. Deməli, insan elm öyrənəndə baxmalı, o elm ona fayda verir, yoxsa yox. İxlas və elmin özü də faydalı olmalıdır. Qalə Allah, qalə Rasuluhu və qalə səhabə.
və elmdən olmalıdır. Allah deyir, onun rəsulu deyir və sahabələr deyir. Əgər başqa bir sözlər, danışıqlar olarsa, bütün bunların hamısı, yəni elm yox, əksinə fitnədir, fitnədir. Necə ki, İbn-i Qeyyim rahimehullah buyurur ki, insanı Qurandan və sünnədən yayındıran hər bir şey fitnədir. İnsanı Qurandan, yəni Quranı öyrənməkdən, Qurana əməl etməkdən, sünnəni öyrənməkdən və sünnəyə əməl etməkdən yayındıran hər bir şey fitnədir. Buna dəlil İsra surəsində Allah təala buyurur: "Və in kadu layaftinunka anillazi awhayna ilayk." Onlar az qala səni sənə etdiyimiz vəhidən çevirirdilər, döndərirdilər. Orada hansı söz keçir? Yaftinuna, fitnə sözü keçir. Yəni burdakı fitnə sözünün mənası nədir? Yaftinunka anillazi awhayna ilayk. Təfsirdə keçir ki, yasuddunak, yasrifunak, səni döndərirdilər. Az qala səni nədən döndərirdilər? Sənə etdiyimiz vəhidən döndərirdilər. Deməli, vəhidən, Qurandan, sünnədən səni döndərən hər bir şey fitnədir. Ona görə baxmalısan ki, sən nə öyrənirsən? Öyrəndiyin elm səni Allaha yaxınlaşdırır, yoxsa uzaqlaşdırır. Yəni, bunu bilmək üçün böyük bir şey lazım deyil. Və sadəcə bax, o elm sənin qorxunu artırırsa və əməllərini artırırsa və Allaha olan sevgini artırırsa, faydalı elmdir. Yox, əgər səni Quran və sünnədən yayındırırsa, Quranı əzbərləməkdən, sünnəni əzbərləməkdən və sonra onların ikisinə də əməl etməkdən yayındırırsa, fitnədir, o elm sayılmır. Zahirən elm kim görsənə bilər? Filan kəs dedi, filan kəs belə dedi, yəni o elm sayılmır, o fitnədir. Ona görə özünə xeyir istəyən insan, yəni bunu qayda olaraq götürməlidir. Və İbn-i Qeyyim rahimehullah həmçinin buyurur ki, mübarək insan o insandır ki, Allah, yəni insanlara Allahın əzəmətini xatırladır, insanlara xeyir öyrədir və həmçinin insanları əmələ, ibadətə çağırır. Yəni, üç dənə şey. Əgər bunu bilməklə artıq ölçə bilərsən, tərəzidir. Hansı danışıq xeyirlidir, bərəkətlidir? Deməli, insanlara xeyir öyrədir, mübarək insan. Yəni, mübarək insan harda olduysa, harda oturduysa, mənfəətli, faydalı yağış kimi öz bərəkətindən verməlidir. Bərəkət də nədir? İnsanlara xeyir öyrətmək. İnsanlara ibadətlərini öyrətmək. İnsanlar var dəstəmazlarını bilmir. Amma bəzə insanları məşğul edirlər insanlara aid olmayan bir məsələlərlə. İbn-i Həcər rahimallah o cür imam hara getsə su gətirdirər və dəstəmaz alardı. Yəni Peyğəmbər s.ə.v-in dəstəmazını alaraq insanlara dəstəmaz öyrədərdi. Bu cür imam dəstəmaz öyrədir. Hara getsə və hətta onun ləqəbi Şeyxul Vudu, dəstəmaz şeyxi qoyulmuşdur. Və insanlar yəni, hər bir yerdə, hər bir an savab axtarır. Və insanlara onların axirətini qazandıran əməllər öyrədir. Onların başlarını dumanlandıran sözləri, danışıqları yoxdur. Deməli, bərəkət hardadır? Xeyir öyrətməkdə Allahın əzəmətini xatırlatmaq və həmçinin insanlara ibadətlərini öyrətmək, ibadətlərə çağırmaqdır. Və bundan sonra İbn-i Qeyyim rahimehullah buyurur ki, əgər bir insanın danışığında bunlar olmazsa, o insanın özünün bərəkəti silinir. İkinci, onunla görüşməyin bərəkəti silinir və üçüncü isə onun ətrafında olanların bərəkəti silinir. Və bundan sonra onların məclisləri, dedikodu, qeybət, məcəralar, baş verən hadisələr haqqında olur. Və buna görə də o insanlar əməlləri baxımından ziyana uğrayanlardan olurlar.
Deməli elmdə ixlas nə üçün elm öyrənirəm? Əgər mübahisə üçün olursa, o elm fayda verməyəcək. Əksinə o elm insanın azmasına səbəb olacaqdır. Necə ki səhih hədisdə Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki: "Mə dallə qavmun ba'da hudan kanu alayhi illa utul cədəl." Yəni bir qəvmin hidayətə gəldikdən sonra onların azmasına səbəb cidəl olmuşdur. Boş mübahisələr, faydasız mübahisələr olmuşdur. Deməli hidayətə gəldikdən sonra insanın azmasına səbəb nədir? Boş mübahisələr. Və bu hədisə əsasən böyük tabiinlərdən biri deyir ki, Zuhri rahimehullah və yaxud da Abu Zur'a, Allah Teala əgər bir quluna xeyir istəyərsə, ona əməl qapısını açar. Mübahisə qapısını bağlayar. Yox, əgər Allah Teala bir quluna xeyir istəməzsə, ona mübahisə qapısını açar, boş danışır. Əməl qapısını bağlayar. Demə Allah Teala bir quluna xeyir istəyərsə, əməl qapısını açar və danışığı azalar. Boş mübahisə etməz. Yox, əgər o xeyir istənilən kimsələrdən deyilsə, ona hansı qapı açılır? Mübahisə qapısı. Əməl qapısı bağlanır. Və bundan sonra insan özü baxsın. Mənim üçün qapılan, açılan qapı hansı qapıdır? Əməl qapısı yoxsa boş danışıqlar qapısıdır. Allah qorusun. Vallahi bu danışıqların heç bir fayda verməyəcəkdir, əgər insanın əməli olmasa. Həsən-ül Basr rahimehullah buyurur ki, min i'radil min alamati i'radillahi alil abdi an yec'ala şuğlehu fima la ya'ni. Allah Teala'nın qulundan, bəndəsindən üz döndərməsinin əlaməti odur ki, qulunun məşğuliyyətini özünə aid olmayan bir işlərdə etməsidir. Deməli, əgər insan özünə aid olmayan əməllərdə, özünə aid olmayan işlərdədirsə, deməli, bu nəyin əlamətidir? Allah Teala'nın o qulundan üz döndərməsinin əlamətidir. Əgər Allah Teala üz döndərməsəydi, o insan xeyirli işlərdə olardı. Xeyirli əməllərdə və xeyirli danışıqlarda olardı. İxlasla.com saytı tərəfindən təqdim olundu.